Arzu Rəhimov səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi vəzifəsindən azad edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Mürsəl İbrahimov səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi təyin edilib. Xatırladaq ki, Arzu Rəhimov 1964-cü il oktyabrın 1-də Naxçıvan şəhərində anadan olub. O, Prezident İlham Əliyevin 2012-ci ilin fevralın 14-də imzaladığı sərəncamla səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi vəzifəsini icra edirdi.